Bizim işimiz orucu namazı bilmeyen, Allah iman, peygamber, Kur'an tanımayandadır. Bizim işimiz elə özümüzdədir. Eğer biz özümüzü düzəltsək, özgəyən ümumi ola biləcək. Eğer dediğimiz sözlərə hələ də özümüz əməl etmiriksə, bizim sözlərimiz çevrəmizdə, ailəmizdə təsir qoymayacaq. Eğer sən birinə bir söz deyirsənsə, eğer o dediğin sözə özün əməl edirsənsə, qarşı tərəfdə əmin olasan, öz təsirini qoyacaq. Yox, əgər elin gözü tərəsi də o görür ki, sən dediğin heç özün əməl eləmirsən, bu qarşı tərəf üzvədə deməsə, qəlbində deyəcək, elə dediğin yaxşı bir şeydirsə və sözünü niyə əməl eləmirsən? Mühim olan insanın özünün o dediği sözə əməl etməsidir.